Gədəbəydə aptekdən oğurluq edən iki qardaş saxlanılıb, həmin şəxslərdən əlcək, maska və soyuq silah götürülüb. Gədəbəy rayon polis şöbəsinə şəhər ərazisindəki apteklərin birindən oğurluq edilməsi barədə müraciət daxil olub. Zərər çəkmiş Slavyanka kənd sakini Həsənov gecə 20 Anvar küçəsindəki aptekindən 3080 manat pul oğurlandığını bildirib. Müraciətlə əlaqədar dərhal polis əməkdaşları tərəfindən müvafiq araşdırmalar aparılıb və qısa müddətdə bu cinayət əməlini törədənlərin Gəncə şəhər ərazisində olduqları müəyyən edilib. Gədəbəy rayon polis şöbəsi və Gəncə şəhər baş polis idarəsi əməkdaşlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən Bakı şəhər sakinləri Vadim Səlimov, Rövşən Aliyev və qardaşı Rəfşin şəhər ərazisində saxlanılıblar. Onlardan 2 ədəd maska, 1 ədəd alışqan tapanca, 2 ədəd əlcək, 1 ədəd kəsici alət və 2 ədəd bıçaq aşkar edilərək götürülüb araşdırma aparılır.